Ukraynadan daha 30 uşaq reabilitasiya xidmətləri ilə təmin edilmək üçün Azərbaycana gətirilib. Ukraynalı uşaqlar burada olduqları müddətdə sosial-psixoloji reabilitasiya xidmətləri ilə təmin olunacaqlar. Paytaxtdakı düşərgədə uşaqlar üçün milli rəqs dərsləri və peşəkar psixoloq tərəfindən fərdi konsultasiyalar təşkil ediləcək. Daha sonra uşaqlar Bakı şəhərinə qısa tanışlıq turuna cəlb ediləcəklər. Düşərgə iştirakçıları Qəbələ və Şəki şəhərlərində tarixi və görməli yerlərlə də tanış ediləcəklər. 10 günlük sosial reabilitasiya proqramı çərçivəsində uşaqların emosional vəziyyətlərinin stabilləşməsinə, eləcə də cəmiyyətə inteqrasiyalarının təmin edilməsinə dəstək göstəriləcək. Uşaqlar burada qaldıqları, bu düşərgədə qaldıqları zaman onlara müxtəlif reabilitasiya, psixososioloji reabilitasiya tədbirləri onlarla bərabər həyata keçiriləcəkdir. Onlara meditasiya dərsləri və müharibənin, belə deyək, onların oradakı o yaranan o sindromları aradan qaldırmaq üçün, onların emosional vəziyyətlərinin stabilləşməsi üçün bütün zəruri reabilitasiya tədbirləri həyata keçiriləcəkdir.